85 kararını çekildi haricesinde olan Bokçu Ramazan Magomedau. Bəli, ringe dəvət olunacaq. Sadəcə o qalib elan olunmaq üçün ringe dəvət olunacaq. Çünki Ramazan Magomedovun rəqibi yoxdur. O döyüşe çıxmır və Ramazan Magomedov ekranlarında görürsün ki, Bokçu o bu döyüşün bir başa qalib elan ediləcək. Hesabı ilə önə keçir. Öncədən də bəlli idi. Dünən artıq mətbuat konferansında qeyd olunmuşdu ki, Ramazan Məhəmmədovun rəqibi ringə çıxmayacaq və boksçumuz asan bir şəkildə bu görüşdə qalib elan olunur və o qələbə qazanır. Artıq ümumi hesab 4-0 Bakfars 1-0 olur. 4-0 hesab edelim.